Ermənistan silahlı qüvvələri Tovuz rayonu istiqamətində mövqelərimizə atəş açıb tutub bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Ermənistan silahlı qüvvələrinin bölmələri Bert rayonunun Kologir kəndi yaxınlığında yerləşən mövqelərdən Tovuz rayonunun Qaralar kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərinə atıcı silahlarla natəşə tutub. Azərbaycan ordusunun şəxsi heyət arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.